Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycan Respublikası Müdafiə Nazirliyi fevralın 24-cü saat 12:45-də Ermənistan Silahlı Qüvvələrinin Basar Keçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən ordumuzun Kəlbəcər rayonunun Yerlicə yaşayış məntəqəsi istiqamətindəki mövqələrinin atıcı silahlardan atəşə tutulması barədə rəsmi məlumat verib. Qeyd edilib ki, atəşin bu koordinatlarda 40-05-04-45-52-28-ə coğrafi koordinatlarda yerləşən Ermənistan Silahlı Qüvvələrinin postundan açıldığı dəqiqliklə müvafiq müşahidə vasitələri ilə təsbit edilib. Bundan bir müddət sonra Ermənistanın Müdafiə Nazirliyi törətdiyi silahlı təxribatı ört-bastır etmək məqsədilə güya atəşin bölmələrimiz tərəfindən açılması barədə məlumat yayıb və bu dezinformasiyanı inandırıcı etmək məqsədilə bölmələrimizin mövqələrinin koordinatlarını da qeyd edib.